Nazirlik postu rekordsmeni Mikail Cabbarov eyni vaxtda 50 işə necə nəzarət edir? 45 yaşlı nazirin hazırda 12 rəsmi vəzifəsi var. Nazirlikdən tutmuş SOKAR-a, ölkələrarası iqtisadi əməkdaşlıq komissiyalarına kimi. Tutduğu dövlət vəzifələrinə bağlı qurumların sayı isə 50-dir. Üstəlik, nazir ictimai işlərə də vaxt tapır. Əllərimizi mütəmadi və doğru şəkildə sabunla yumaq çox önəmlidir. Nazir bu qədər işə necə vaxt tapır? Gündəlik iş vaxtını 8 saatı qurumlar arasında bölsək, hər birinə gündə ən çox 10 dəqiqə düşür. İqtisadiyyat Nazirliyi bu məsələyə münasibət bildirməyib. Psychology Today jurnalı yazır ki, eyni vaxtda çox işə köklənmək məhsuldarlığı 40% aşağı salır. Dövlət vəzifələri ilə yanaşı Mikail Cabbarov üstəlik badminton və qılınc oynatma federasiyalarının da prezidentidir. Onun tutduğu dövlət vəzifələri bir-biri ilə maraq toxuşması yaradırmı? Həm SOKAR-ın, həm də Tarif Şurasının başında Mikail Cabbarov durur. Tutaq ki, o, SOKAR-ın rəhbəri kimi benzinin bağlaşmasını əsaslandırır və Tarif Şurasına göndərir. Tarif Şurasının rəhbəri kimi isə bu təklifi təsdiqləyir. Bundan başqa, Cabbarov həm İqtisadiyyat Naziridir, həm də Vergi Xidmətinin rəhbəridir. Yəni, bir tərəfdən sahibkarın mövqeyini qorumağa çalışır, o biri tərəfdən isə vergiləri artırmaq üçün sahibkarlərə qarşı çıxır. Mikail Cabbarovun öhdəliklərinə iqtisadi və siyasi həyatın bir çox sahələri daxildir. O, 21 qurumun daxil olduğu İqtisadiyyat Nazirliyinə rəhbərlikdən başqa, həm də İnvestisiya Holdinginin üzvüdür ki, bura 17 dövlət qurumu daxildir. Prezident İlham Əliyev niyə mühüm vəzifələri bir nəfərə tapşırır? Məqsəd təbii ki, bir nəfərdən hesabat almaq, bir nəfərin vasitəsilə prosesi nəzarətdə saxlamaqdır və hesab edirəm ki, həm də sədaqətlik ən vacib göstəricilərdən biridir. Ekspert əlavə edir ki, bütün işləri bir nəfərə tapşırmaq prosesi ləngidir. Nepotizmi həvəsləndirir, təşəbbüskarlığı isə yox. Cabbarovun bütün vəzifələri icra hakimiyyətinə aid olduğu üçün Azərbaycanda qanunlar onun eyni vaxtda bu qədər vəzifə tutmasını qadağan etmir. Amma Azərbaycanın korrupsiya ilə mübarizə haqqında qanunu Avropa Şurasının Qreko standartlarına uyğun gəlmir. Hüquqşünas Səməd Rəhimli belə deyir. Qreko standartlarına görə uzlaşmayan vəzifələr varsa təyinata məhdudiyyət qoyulmalıdır. Əks halda bu korrupsiyaya yol açır.